Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi Prezident İlham Əliyev Türkiyəli həmkarı Rəcəb Tayyip Erdoğan'la Zəngilan rayonunda Dost Agropark Ağıllı Kənd Təsarifatı Kompleksinin birinci mərhələsinin açılışında iştirak ediblər. Qafqaz İnfo'nun TRT xəbərə istinadən məlumatına görə prezidentlər açılış zamanı kompleksin nəzdindəki Ağır Atletika Klubunda da olub. İlham Əliyev burada ştank kaldırıb. Həmin görüntülər sosial şəbəkələrdə böyük maraqla qarşılanıb. Həmin görüntüləri təqdim edirik.